İranda etirazlar səngiməyi bilmir. 80-dən çox şəhər və regionda toqquşmalar davam edir. Üsyanların nə ilə nəticələnəcəyi sual altındadır. Ölkədəki ixtişaşların fonunda vətəndaş müharibəsi gözləniləcəyi də proqnozlaşdırılır. İrəvandakı etirazlarda, daha doğrusu İrandakı etirazlarda xaricilərin iştirakının olduğunu iddia edən hökumət isə mümkün ola biləcək ssenariyə qarşı hansı addımları atacaq? İranda 18 gündür başlayan etiraz dalğası daha da böyüyür. Gün keçdikcə artan aksiyalar polisin silahlı müdaxiləsi ilə daha da şiddətli hal alır. Ölkədə internetlə bağlı problemlər yaşansa da, İranda hüquq mühafizə orqanlarının həbs etdiyi etirazçıların görüntüləri sosial mediada yayılmağa davam edir. Ölkədə rejim əleyhinə nümayişlərlə yanaşı dövlətə dəstək aksiyaları da keçirilir. Mütəxəssislərin fikrincə, ölkədə tərəflərin qarşı durması ilə yanaşı polisin nümayişçilərə odlu silahdan atəş açması vətəndaş müharibəsi riskini artırır. Mütləq əksəriyyətin tələbi hicabdan xilas olmaqdır, qadınlara hüquq tanımaqdır. Amma bir qrup onlara qarşı təşkilatlanmış etirazçılar isə, yəni ənənəvi geyim formasından yana olanlar isə, heç şübhəsiz ki, hakimiyyət orqanları tərəfindən təşkil olunan aksiyalardır. Sosial amortizasiya deyilən bir hadisə var. Əgər dövlət o sərhədləri keçərsə, bax, onda artıq vətəndaş müharibəsinə qədər bu qarşıdurma gəlib çata bilər. Ekspertlərin fikrincə, İranda gedən proseslər ümumi teokratik rejimə qarşıdır. Belə ki, aksiyalar zamanı rejimin dağıdılmasını tələb edən və mövcud idarə sistemini təhdid edən şüarlar səsləndirilir. Məşhəd, Qum kimi ideologiyanın güclü olduğu şəhərlərdə hökumət əleyhinə çıxışlar hakimiyyətin daxildən çürüməsinin sübutu hesab olunur. Etirazların səngiməməsi, rejimin yumşalması və yaxud devrilməsi məsələsi daha da aktuallaşdırır. Səsləndirilən şüarlar, etirazçıların tələbləri mahiyyət etibarilə İranda mövcud olan ideoloji sistemin tamamilə çökməsindən xəbər verir. Proseslər vətəndaş müharibəsinə getməsə də son nəticədə ölkədə sistem dəyişikliyinə gətirib çıxara bilər və həyata keçirilən aksiyaların mahiyyətində də bu aspekt dayanır. Analitiklər İranda baş verən son hadisələri SSRİ-nin dağıdılmadan öncəki vəziyyətinə bənzədirlər. Onların fikrincə tətbiq olunan sanksiyaların artırılması və ölkə daxilində gedən iqtisadi gerilmə İranın vəziyyətini gözlənilənindən də ağır eləyə bilər. Bu arada etirazlardan sonra ilk dəfə ictimaiyyət qarşısına çıxan İranın ali dini lideri Seyid Əli Xəmenei aksiyaları Birləşmiş Ştatlar, İsrail və onun ardıcıllarının layihələndirildiyini deyib. Ölkənin bir çox şəhərlərinə yayılan və 100-dən çox insanın ölümünə səbəb olan etirazlar haqqında danışan dini lider kütləvi çıxışların əvvəlcədən planlaşdırıldığını və nümayişçilərin adi iranlılar olmadığını qeyd edib.